Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah bizi, ailəmizi, övladlarımızı qorusun. Müslüman bacı-qardaşlarımızı qorusun bu pis xəstəliklərdən, koronavirus xəstəliyindən və digər xəstəliklərdən. Gözəl bir fayda oxudum, istədim sizlərlə bölüşüm. Həqiqətən də Salman Farisdən gəlib belə bir rivayet. Qalam me xalaqa Allahu azza va jalla Adama alayhis salam. Allah təala Adəm əleyhissalamı yaradanda belə dedi. Wahidatun li və wahidatun lek. وواحده بيني وبينك biri mənim biri sənin biri isə səninlə mənim aramızdadır Ammelati li mənim üçün olan nədir ta'buduni və la tushliku bi şey'a mənə ibadat edəcəysən mənə heç bir şey şərik qoşmayacaqsan subhanallah Ənəvə yəni, təbaxın adam elə isəm yaradandan belə birinci ik dil söznədir. Mənə ibadət edəcəksən, mənə heç bir şey şərik qoşmayacaqsan. Yəni Allahdan başqa qəbirdən, daşdan, ağacdan, övləyədən, imamlar və s. istəmi olmaz. Biz ancaq Allahdan istəməliyik. Və ammə ləlik sənin üçün olan nədir? Mə əmltə min şeyin cezaytuka bih. Bir əməl etsən, o əməlin mükafatını mən verərəm, qat-qat artıraram. Və nəğfir Mən neyirəm bağışlayıram. Və ana gəfurun rahim. Mən gəfuran rahiməm. Bağışlayıram. Wa amma allati bayni wa baynak. Səninlə mənimlə arasında olan isə nədir? Minkel məsələ və duə. Səndən istəmək, yalvarmaq və əleyyə icabə və əta. Duaya cavab verən, naimətləri isə verən mənəm. Həqiqətən də əzəmətli bir rivayətdir. Onu gördüyü düşün insan bu dünyaya yaranma qəyəni nədir? Allah ibadat etməyə, heç bir şey ona şərik qoşmamaq və bir əməl edirsənsə onun mükafatını Allahutaala verəcək və Allahdan istə, uca Allah duaları qəbul edəndir. Uca Allah bizlər eşdi faydanlarına eləsin. Uca Allah dualarımızı qəbul eləsin. Sıxıntılarımızı aradan qaldırsın. Amin.